Günün işılanı. Yekar Media şirkətində müxtəlif geyimlərin fotostudiya və çöl şəraitində çəkilişində iştirak etmək üçün model xanımlar tələb olunur. Əmək haqqı 952.000 manat arasındadır. Dəniz Molda yerləşən Vasilçuk Çayxana restorana qonaqların qarşılanması, yerləşdirilməsi üçün rus dilini bilən hostes tələb olunur. Əmək haqqı 750 manat təşkil edir. Azərimed şirkətinə ambara daxil olan dərmanların qaymə əsasında müvafiq qaydada yoxlanılması üçün çeşidləyici tələb olunur. Kanalımıza abunə olmağı unutmayın. Yeniliklərdən məhz siz birinci xəbərdar olun.